daha bir problemi qabartmağa, işıqlandırmağa çalışmışıq, çıxış yolu tapmağa çalışmışıq. Söhbət Sumqayıtda və Xırdalanda xüsusilə də bizə çox mesaj gəlirdi bu haqda. Sahibsiz itlərlə bağlı vətəndaşların üzləşdiyi təhlükədən gedir. Dəfələrlə bu məsələyə toxunmuşuq, amma mesaj çoxluğunu nəzərə alaraq bir daha toxunduq. Nəzər saldıq. İzləyək. Akşam olanda podyezlerimizde itler yatır. Sahipsiz itlər problemi Sumqayıtda da yaşanır. Bəli, hazırda sakinlərin şikayeti əsasında şəhərin 19-cu məhəllə deyilən ərazisində vətəndaşlar iddia edirlər ki, xüsusən günün axşam saatlarında sahipsiz itlərə görə çölə çıxmaq, harasa getmək problemə çevrilir. Uşaqlara cumurlar, podyezlər girmək mümkün deyil, gecə çölə çıxmaq olmur, hüzum edirlər bizə. Dəfələrlə müraciət edirəm. İki aydır mən o departamentdə müraciət eləmişəm, elə yalanım başımızın altında yastıq qoyur. Bünyələri sərgilər, gəlmirlər. Özümdə nasaz adamım, valla qaçıb uşağı da qoruya bilmirəm. Cumhur uşaqlara, nə bilim, bax çörək almağa gedib, bax, o da mağazın çörək. Heç kim çıxa bilmir ki, it oradadır. Qorxurlar. Belə şey olmaz ki, hər yan it, uşaqlar həyatda oynaya bilmir, hamısının üstünə cumhur. O gün balalıyıb özdə o it, ha, o günləri hamısı cumhurdu uşaqların üstünə. Çoxdur, çox, yollar dolu. Səhər tezdən mən saat 6-ya işləmiş, işə gedirəm. Qorxumdan yandırıb səni qorxa-qorxa gedirəm. Məsələ ilə bağlı Sumqayıt Şəhər Təmizlik Departamentindən bildirildi ki, mütəmadi olaraq şəhər ərazisində olan sahibsiz itlər yığılır və kənar ərazilərə aparılır. Yəni bu proses mərhələli şəkildə həyata keçirilir. Tezliklə 19-cu məhəllədə olan sahibsiz itlər də yığılacaq. Sakinlərə isə səbr edib gözləmək qalır. O vaxta qədər özlərini itlərin hücumundan qoruya bilsələr. Xırdalan şəhərinin mərkəzi küçələrindən biridir. Burada da vətəndaşlar sahibsiz itlərin çox olmasından şikayət edirlər və həmin itlərin ən çox toplaşdığı yerlər isə vaxtı-vaxtında boşaldılmayan bu cür zibil qutularının ətrafıdır. Ən ki itlər toplaşır, başına yaxın getmək olmaz, qalsın canım. Yeni bunu zibil tükəsən, deyisinirsən. Abşeron rayonu Aballıq və Kommunal Xidmətlər İdarəsinin rəisi Orxan İsmailov isə deyir ki, belə bir şey ola bilməz. Rayon ərazisində zibil qutuları gündə bir neçə dəfə boşaltılır. Xırdalanda hər hansı zibil qutusunu dolub daşan vəziyyətdə görə bilməzsiniz. Zibil qutuları mütəmadi olaraq daşınır. İndi biz gözümüzə inanaq, yoxsa Abşeron rayonu Aballıq və Kommunal Xidmətlər İdarəsinin rəisinin dediklərinə seçimi sizə buraxırıq. Ümid edək ki, tezliklə aidiyyatı qurumların nümayəndələri rayon ərazisində müşahidə aparıb real vəziyyəti görə biləcəklər. Bəlkə ondan sonra nəsə tədbir görələr.